Qənimət bəy, əvvəla təşəkkür edirəm təbrikə görə. Mən də razı qaldım 28 may Novxanda keçirdiyimiz tədbirdən. Bəli, sizin də dediyiniz kimi çoxsaylı maneələr vardı. Ümumiyyətlə, biz hansı şəraitdə fəaliyyət göstərdiyi bunu bizim sədaqətli izləyicilərimiz bilir yəqin. Bundan əvvəlki suala cavab verən zamanda bir sıra məsələləri xatırlatdım. Ona görə üzərində çox dayanmaq istəmirəm, amma sadəcə onu vurgulamaq istəyirəm ki, bizim rayon təşkilatlarımız belə baskı altındadır və sadəcə son 4-5 ilin ərzində siyasi məhbus, uzun illik siyasi məhbus həyatını partiyanın 40 nəfərdən artıq funksioneri yaşayıb, 7 nəfər hal-hazırda siyasi məhbusdur, 200-300 nəfər arası partiya funksioneri inzibati qaydada həbs olunub. Baxın, bizə münasibətə hökumətin. Demək, heç bir maddi imkanlar yoxdur, hamısı qapadılıb. Bizə hansısa maddi imkan göstərmək istəyən insanlara hökumətin münasibətini siz Saleh Rüstəmbişindən bilirsiniz və eyni zamanda media imkanlarının olmadığını da gəlin bunun üstünə, qərargah imkanlarının olmadığını da gəlin bunun üstünə və bu qədər baskının altında sizin də vurguladığınız kimi mənim xalqa bir müraciətim olmayıb, məsələn bu YouTube kanallarının üzərindən, öz Facebook səhifəmdən, o cümlədən Milli Şura rəhbərliyinə belə müraciət olmayıb. Yəni biz kütləvi aksiya keçirdəndə hamımız müraciət edirik həmin bu ən azı internet televiziyaları vasitəsilə, sosial şəbəkələr vasitəsilə. Düzdür, bütün xalqa səsimiz çatmır, amma yüz minlərlə insana səsimiz çatır. Biz bu müraciətləri də eləməmişik. Heç ümumiyyətlə partiyanın bütün üzvlərinə də müraciət eləməmişik. Əsasən partiyanın, deməli, Bakı şəhər təşkilatlarının təşkilatçılığı ilə o böyük, çox minlik, paytaxtdan 30 kilometr məsafədə nəqliyyatın da çətin gedib gəldiyi ərazidə o yürüyüş miting baş tutub. Düzdür, deməli, çox təəssüf ki, cəbhəçi fəallardan, rayonlardan da gələnlər olmuşdu. Amma bir var ki, biz bütün cəbhəni səfərbər eləyək, onda tamam başqa nəticə olardı. Bir var ki, biz təkcə cəbhəni yox, Bütövlükdə protest elektoratını səfərbər eləyək, orada da başqa nəticə olardı. Amma bu sadəcə olaraq partiya strukturlarının ortaya qoyduğu bir iş idi və məhz buna dayanaraq mən sizin dediyiniz o iddialı bəyanatı verdim və müraciət elədim o cümlədən İlham Əliyevə ki, bəli, məhz buna görə Xalq Cəbhəsinə qarşı bu düşmənçilik davam eləyir. Məhz buna görə meydanlar bizim üzümüzə qapadılıb, onlar bizim gücümüzü bilirlər. Yəni çox təəssüf ki, biz nail ola bilmirik, bu həqiqətləri bütün vətəndaşlarımıza çatdıra bilmirik. Bu qədər biz təqiblərə məruz qalırıq və bu qədər təqiblərin altında bu cür fədakar mübarizə aparılır. Hələ də mən trolları demirəm, amma müəyyən o manipulyasiyaların təsiri altına düşmüş mən sadə vətəndaşlarımız görürəm ki, onlar bir də görürsən sual verir ki, ölkədə müxalifət var. Düşünmür ki, müxalifət yoxdursa nəyə görə 100 nəfərdən aşağı düşmür bu ölkədə neçə ildir siyasi məhbusların sayı? Düşünmür ki, müxalifət yoxdursa nəyə görə seçkini azad keçirmir İlham Əliyev? Düşünmür ki, nəyə görə müxalifət yoxdursa nəyə görə meydanlar qapadılıb, bütün meydanların ağzına qıfıl asılıb? Nəyə görə imkan vermirlər ki, insanlar gedib hür iradəsini ifadə eləsinlər, sərbəst toplaşma azadlığı olsun? Amma bunu deyənlər var təəssüf ki. Deməli ki, bu şərtlər altında, baxın, bu qədər baskı altında əgər biz həmin o Bakının kənarında bir ziyarət tədbirinə, bu miting deyil ki, yürüyüş deyil ki, bu bir ziyarətdir. Ziyarət tədbirinə biz minləri cəlb eləyə biliriksə, əlbəttə ki, o Bakıdakı meydanların üzərindən qadağa götürüləndə mən sizi əmin eləyirəm, əlbəttə xalqımıza arxayın olub əmin eləyirəm, sizlərin dəstəyinə arxayın olub əmin eləyirəm ki, bəli, biz ilk mitingimizdə belə 10 minlərlə insanı toplayıb Bakının ən böyük meydanlarını doldura bilərik. Və ona görə mən razılaşmıram ki, bu ölkədə müxalifət zəifdir. Bu şərtlər daxilində, bax bu şərtlər daxilində biz demək olar ki, maksimuma yaxın nəticə əldə edirik. Görün, bu cür təzyiqlər olan siz bir dənə başqa bir ölkə tapın, Azərbaycanla, mənim dediklərim əsasında yox, Freedom House-un, bütün beynəlxalq institutların reyting cədvəllərində Azərbaycanla qonşu olan, Azərbaycanla eyni onluqları bölüşən bir ölkə tapın ki, orada istənilən zaman müxalifətin imkanı olsun ki, 10 minlərlə insanın iştirakı ilə etiraz aksiyası keçirsin, əgər buna razılıq olarsa.
Ama biz Azerbaycan'da bu potansiyala malik ki. Bunu neye göre hem de vurguluyorum? Aziz vətənlər. Bunu ona göre vurguluyorum ki, birincisi hükümet, şəxsən İlham Əliyev öz təbliğatını aparanda bu faktoru da nəzərə alsın. Güya ki, böyük, möhtəşəm bir xalq sevgisi var. Güya ki, hakimiyyət xalqın iradəsi ilə formalaşır. Güya ki, bütün millət hamısı minnətdardır İlham Əliyevə. Faxta təbliğatdır, yalandır. Elədirsə, heç olmasa özü dediyinə inanırsa, açsın o meydanları, bizim də arxamızda yalnız bax ki, 1000 nəfər, 2000 nəfər, 500 nəfər adamın olduğunu göstərsin bütün dünyaya, sizə göstərsin. Deməli, birincisi bax budur, o yalanları biz ifşa edirik. İkincisi, sizə mesajdır bu. Ruhdan düşməyin. Hətta bu cür qeyri-bərabər şərtlər altında, bu cür baskı altında biz böyük kütləvi aksiyalar təşkil edə bilirik. Görün, sizin köməyinizlə, beynəlxalq təzyiqlərlə hökumət bircə addım geçsə açılıma doğru, görün Azərbaycanda necə bir dinamik siyasi proses yaranacaq. Və o siyasi proses biraz əvvəl Türkiyənin nümunəsində danışdığım kimi sizin üçün nə qədər faydalı olacaq? Sizin sosial problemləriniz, iqtisadi problemləriniz hamısı diqqəti cəlb eləyəcək. Bəli, bunun üçün deyirəm ki, ümidli olun, arxayın olun ki, səfərbər olunmağa ünvan var. Demirsiniz ki, mən mübarizə aparmaq istəyirəm, amma hara qoşulum? Gəl qoşul sıralarımıza. Sən görürsən ki, bu cür təzyiqlərin altında bir addım geri çəkilmir. Bu cür təzyiqlərin altında cəmiyyətin bütün təbəqələrinin hüquqlarının pozulmasına etiraz edirik, onların hüquqlarını müdafiə edirik. Və bu qədər təzyiqlərin altında ciddi bir qüvvə ortaya qoya bilərik. Sən qoşul, daha çox ola. Qoşulun, daha güclü ola. Və hökuməti içdən, ölkənin içindən məcbur eləyək demokratiyaya. Elə bir güc sahibi olaq ki, hökumət özü başa düşsün ki, artıq prosesi nəzarətdə saxlaya bilmir, qadağalar işə yaramır. Bu millət demokrat istəyir, açılım istəyir, azad seçki istəyir. Onun üçün, əziz həmvətənlər, istədim ki, siz də ümidli, inamlı olasınız və biləsiniz ki, səfərbər olmaq üçün, hökumətə qarşı müqaviməti təşkil etmək üçün, dinc mübarizəni qələbəyə qədər apara bilməkdən ötürü ünvan var. O ünvan Azərbaycan Xalq Cəbhəsi Partiyasıdır. Qoşulun sıralarımıza, gücümüzə güc qatın, tərəddüd eləməyin. Gördünüz mü axırıncı aksiyada? Xüsusilə gənclər çox fəal idilər. Mən onları alqışlayıram və ölkənin hər yerindən olan hər bir soydaşımızı, ilk növbədə də gənclərimizi sıralarımıza dəvət edirəm. Gəlin və Rəsulzadə yolunu bir yerdə yürüyək. Gəlin ölkəmizdə cümhuriyyət prinsiplərini bərqərar edək. Gəlin ölkəmizi azadlıqlara açaq və nəhayət xalqın hakimiyyəti formalaşsın və sizin şəxsi problemlərinizi, sosial problemlərinizi təhsillə, səhiyyə ilə, polislə, hüquq mühafizə orqanları ilə, məhkəmə ilə, məmurlarla olan problemlərinizi də xalqın hakimiyyəti həll eləsin.